Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir. Liftli binada gördüyünüz kimi çox səliqəli bir binadan ibarətdir. 4 bloklu binadır. Bu bıçaqlıdır. Mənzilimizin giriş hissəsini sizə təqdim edirəm. Qranit olan hissələr istipoldan ibarətdir. Təmir çox əla təmir olunub. İki otağa düzəlmə bir mənzildir, 55 kvadratdan ibarətdir. Burada yerləşir. Sanitar qovşaq asma tavanla yığılıb, bütün aksesuarlar quraşdırılıb. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada yerləşir yataq otağı. Bugünkü bazara görə qiyməti də çox əla qiymətdir. 6 mərtəbəli liftli binanın mənzilimiz yerləşir 6-cı mərtəbəsində. Lift birbaşa gördüyümüz kimi mərtəbəyə qalxır. Burada isə qonaq otağı. Qonaq otağından eyvanla çıxışı var. Qarşısı açıqlıqdır. Qazın sayğacı. Bina yaşayışlı binadan ibarətdir. Qonaq otağı və qonaq otağının baş istiqamətində mətbəx yerləşir. Hazır bir mənzildir. Dərhal köçüb yaşaya bilərsiniz. 55 kvadratdır. Qiymət 67 min manatdan ibarətdir. Liftə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Xırdalan şəhərində 8 nömrəli məktəbə yaxın və 2-ci milyonlər deyilən məhəllədə yerləşir. Bu günə bu qədər, sağ olun.